Fevralın 17-sindən etibarən Türkiyə bölgəsindən Azərbaycan ərazisinə gələn soyuq hava kütləsi artıq tədricən ölkəmizi tərk edir. Fevralın 17-sində və 18-sində bölgələrdə və paytaxt Bakıda qeyri-sabit hava şəraiti müşahidə olunurdu. Peyk şəkillərindən, peyk görüntülərindən izlənilir. Həmin bu soyuq atmosfer cəbhəsi artıq ölkə ərazisini tərk edib. Buna görə də bugün gün ərzində intensiv yağıntılar bölgələrdə gözlənilmir. Lakin ötən gecə ərzində Respublikanın bir sıra rayonlarında intensiv qar yağdı və ən çox düşən yağıntının miqdarı Kiçik Qafqazın ərazilərində müşahidə olundu. Eyni zamanda Gəncə və Aksafa rayonlarında bir sutka ərzində aylıq normaya yaxın düşən yağıntının miqdarı qeydə olundu. Yağıntılar normanın, aylıq normanın 121%-ni təşkil elədi və qar örtüyü 28 sm-lik qar örtüyü bu bölgədə müşahidə olundu. Bölgələrdə yağan qarın sevincinə paytaxt sakinləri şərik ola bilmədilər. Bakıda havanın soyuq keçməsinə baxmayaraq, müxtəlif yerlərdə ancaq sulu qar yağdı. Paytaxtda isə biz nəzərə almalıyıq ki, Xəzər dənizin yumşaldıcı effekti müşahidə olunur. Buna görə də paytaxtda yağıntılar əsasən sulu qar şəklində qeydə alınır. Yəni, hava kütlələri müxtəlif transformasiyalara məruz qalır və paytaxt sakinləri, bilirəm, səbirsizliklə qar gözləyirlər, amma bu proseslər paytaxta yaxınlaşaraq bir qədər zəifləyir və yağıntılar əsasən sulu qar şəklində müşahidə olunur. Havanın temperaturu paytaxta bu gecə mənfi 1 dərəcəyə qədər aşağı enmişdi. Peyk şəklindən göründüyü kimi artıq bu proses zəifləyib, yəni əsas bulud sistemi şərqə doğru hərəkət edir. Yaxın 2 gün ərzində hava şəraiti qismən stabilləşsə də, fevralın 20-sindən ölkə ərazisində yenidən qeyri-sabit hava şəraiti müşahidə olunacaq. Yenə də peyk şəkillərinin təhlili bunu göstərir ki, Aralıq dənizi üzərində növbəti bir siklon yaranmaqdadır və həmin bu sistemin ayın 20-si günün ikinci yarısında ölkə ərazisinə yaxınlaşması proqnozlaşdırılır. Buna görə də fevral ayının 22-si günün ikinci yarısı və 21-də yenidən ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçməsi proqnozlaşdırılır. Respublikanın əsasən dağlıq və dağ ətəyi bölgələrində yağıntılar qar şəklində olacaq. Paytaxtda isə yağıntılar əsasən yağış şəklində bu proses zamanı gözlənilir. Fevralın 19-unda isə Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin gecə bəzi yerlərdə yağıntılı olacağı gözlənilir. Şimal-qərb küləyi əsəcək, gündüz cənub küləyi ilə əvəz olunacaq. Dağlıq və dağətəyi rayonlarda havanın yağıntılı olacağı, qar yağacağı gözlənilir. Bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək.